Müharibə başlayanda 15 yaşı olan qızın indi 40 yaşı var. Ağdamda gördüyüm yeniyetmə qız. Yəqin ağarıbdı saçların indi. Bəlkə də qalmışsan həyatda yalqız, dünyanın kədəri, qəmi sənindir. Ağdamı tərk edib üz tutdun hara, diharda axtarım indi səni mən. Söylə, çoxmu düşdün borana, qara, zaman gəncliyini aldım əldən. Mən necə öyrənim halını sənin, bəlkə də günlərlə sən ac qalmışsan, aclığın eyninə olmayıb, yəqin bir kəlmə, xoş sözə möhtac qalmışsan. Söylə, ayaq üstə qala bildin mi, yoxsa yıxdı səni amansız zaman, qovuşub vüsala gülə bildin mi, qəlbimi dağıdır şübhələr, güman, biz də günahkar qarşında sənin. Vaxtında qayğına qala bilmədik, həyanın köməyin olmadıq sənin, axan göz yaşını barı silmədik. Ağdamda gördüyüm yeniyetmə qız, aradan gör neçə illər keçibdi, insanlar biganə, tale amansız, ömründən yəqin ki sellər keçibdi. İndi necə deyim, bağışla bizi, ən ağır cəzaya layiq ikvalla, qınaq çökməlidir ürəyimizi, sən tale dustadı. Bizimdir günah. Ağdamda gördüyüm yeniyetmə qız, yəqin ağarıbdı saçların indi. Bəlkə də qalmışsan həyatda yalqız, dünyanın kədəri, qəmi sənindir.